Ve Heydər Əliyev geldi ve onlar ordu simasında yine de lideri gördü. Heydər Əliyev Naxçıvana tutdu ve bu da ki, tarixi zərurət. O vaxt Naxçıvan da təhlükə aldı. Erməni gətkərləri Naxçıvana da çirkin əllərini uzatdı. Ve tam əminliyle deyə bilərəm ki, əgər o vaxt Heydər Əliyev Naxçıvanda olmasaydı, bəlkə Naxçıvanda işğalı ola bilər. O Naxçıvanı qorudu, Naxçıvanlar da onu qorudular. O vaxt Naxçıvanda da qaldı döyüşlər gedirdi. Üzdüm zaten birden qüvvələr erməni gəsbkarları yerini Naxçıvanda Heydər Əliyev yaşayırdı, işləyirdi, halkı dəstəkləyirdi, sonra halkı yaşayırdı.